Məlum olduğu kimi, AY92 avtomobil benzininin və dizel yanacağının pərakəndə satış qiymətləri üzrə tarif tənzimlənməsi aparılıb və 5 yanvar tarixindən yeni tariflər tətbiq edilir. Dizel yanacağının qiymət artımının kənd təsərrüfatı sahəsində təsiri nəzərə alınaraq, hökumət tərəfindən ayrılan subsidiyalar artırılacaq. Tarif dəyişikliyindən su istifadə və əsassız qiymət artımına yol verilməsinin vaxtında müəyyən olunması və qarşısının alınması məqsədi ilə İqtisadiyyat Nazirliyi yanında antiinsar və istehlak bazarına nəzərə dövlət xidməti tərəfindən aparılan mütəmadi monitorinqlərin intensivliyi daha da artırılıb. Dövlət xidməti sahibkarların nəzərinə xüsusi olaraq çatdırır ki, nəzarət tədbirləri zamanı qanun pozuntusu aşkar olunarsa, qanunvericilikdə nəzərdə tutulan ciddi məsuliyyət tədbirləri görüləcək. Bu hallar üzrə cinayət tərkibli əlamətlər müəyyən olunduqda isə toplanan materiallar aidiyyatı üzrə hüquq-mühafizə orqanlarına göndəriləcək. İstehlakçılar istehlak bazarında su istifadə və əsassız qiymət artımı halları ilə rastlaşdıqda bu zaman antiinsar və istehlak bazarına nəzərə dövlət xidmətinə 498-15-01 və 498-15-04 nömrəli telefonlar vasitəsilə müraciət edə bilərlər.